Xəbər verdiyimiz kimi isə yarasan xidmət iyulun 1-dən başlayaraq Qusar rayonunda fəaliyyət göstərir. Qusar və Quba rayonlarının 250 mindən çox sakini iyulun 15-nədək Azərbaycan prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin xidmətlərindən yararlana biləcək. Azərtaş xəbər verir ki, adı çəkilən rayonların sakinləri elə ilk gündən səyyar şəkildə göstərilən xidmətlərdən faydalanmağa başlayıblar. Vətəndaşlar asan xidmətə daha çox notariat fəaliyyəti, şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümumvətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi ilə bağlı müraciət ediblər. Qusarla yanaşı səyyar asan xidmət iyulun 1-dən Qazax rayonunda da xidmətə başlayıb. Burada da 15 gün ərzində vətəndaşlara səyyar xidmətlər göstəriləcək. İyulun 15-dən isə səyyar asan xidmət növbəti 3 bölgədə fəaliyyətə başlayacaq. Səyyar qruplar Qaxda, Şirvanda, eləcə də Şamaxıda vətəndaşlara xidmət göstərəcək. Sevinç İskəndərova, Elxan Yusifli, Elmin Laçınov, Azərtac, Qusar.